Ləzzətdə yeni era. Final zeytun yağlı qarğıdal yağı. Bugün sizə hər kəsin evində olan çox faydalı bir ədviyyatdan, cirədən danışacağım. Bəli, düz eşitdiniz. Türkiyəli Profesör İbrahim Saracoğlu belə bu ədviyyatdan istifadə etməyi tövsiyə edir. Maraqlıdır, ədviyyatın faydaları nələrdir? Ondan necə istifadə etməliyik və kimlər olmaz? Videomuza sona kimi baxsanız, bütün bu suallarınıza cavab tapacaqsınız. Dəyərli izləyicilər, bu kimi videoların davamını görmək istəyirsinizsə, videomuzu bəyənməyi, şərh yazmağı, Bir Bax YouTube kanalımıza abunə olmağa sizdən xahiş edirik. Sizin dəstəyiniz bizim üçün çox önəmlidir. Adi cirə bir çox yeməyə ləzzət qatan ədviyyatlardandır. Xüsusilə qırmızı ət və toyuq əti ilə bişən yeməklərdə istifadə olunur. Qoxusu və dadı digər ədviyyatlara nəzərən daha kəskindir. Adi cirənin dadından xəbərdar olanlar belə onun faydaları haqqında çox şey bilmirlər. Müntəzəm şəkildə adi cirə qəbul edən insan həm sağlam olur, həm də dərisi parlaq və hamarlığı ilə diqqət çəkir. Qida dəyəri çox olduğundan toxluq hissi verən ədviyyat bu sayədə arıqlamaq üçün vasitəyə çevrilir. Onun ayrıca yağ yandırmaq qabiliyyəti də var. Adi cirənin tərkibində natrium, magneziyum, efir yağları var. Həzm prosesinin yaxşılaşmasına bu sayədə nail olur. Ürək bulanma, mədə ağrısı, mədə spazmları kimi durumlarda isti suya adi cirə qataraq içmək faydalıdır. Şişkinlik və həzm problemləri yaşayan insanlar adi cirənin köməyi ilə sağala bilərlər. Həssas və ya narahat bağırsaqlara malik olanların ən yaxın köməkçisi adi cirədir. Cirənin zərərləri varmı? Möcüzəvi faydalarına baxmayaraq həddindən artıq yeyildikdə adi cirə də orqanizmin düşməninə çevrilir. Fəsadlar hər orqanizm üçün fərqli şəkildə təzahür etsə də, ümumi mənzərə belədir. Mədə turşuluğunu artırır, gəyirmələri intensivləşdirir. Davamlı normadan artıq adi cirə qəbulu qara ciyərdə və böyrəklərdə xəsarətə səbəb olur. Qarın ağrısı və baş gicəllənməsi yaradır. Həssas dəriyə malik olanlarda allergik reaksiyalara, hətta dəri tökülmələrinə yol açır. Əl və ayaqlarda uyuşma, ürək bulanma, zehində bulanıqlıq kimi hallar baş verir. Şəkər xəstələri adi cirəni normadan artıq qəbul etsələr, qanda şəkərin miqdarını qəfildən və kəskin şəkildə aşağı salır ki, bu da ziyandır. Türkiyəli Profesör İbrahim Saracoğlu adi cirənin faydaları haqqında danışarkən belə deyib, ədviyyat iflicin qarşısını alır və zehni canlandırır. Bizi ünvanlanan suallardan biri də belədir, adi cirə arıqladırmı? Cirə özü tək başına arıqlamağa kömək etmir. Lakin pəhrizə daxil edilərsə, hələ bu pəhrizə paralel olaraq insan idmanla məşğul olursa, arıqlama prosesini sürətləndirə bilər. İndi də cirənin ümumi faydaları haqqında məlumat verək. Həzm prosesini yaxşılaşdırır, mədə ilə bağlı narahatlıqları aradan qaldırır. Qaz çıxarma qabiliyyətinə görə hətta körpələrə belə adi cirə vermək tövsiyə edilir. Amma dediyimiz kimi, qədərində. Qatıqla cirənin qarşıma. Adi cirəni müxtəlif şəkildə qəbul etmək mümkündür. Əgər bir kasa qatığa bir dolu çay qaşığı adi cirə qatıb yesəniz, orqanizm tərəfindən yaxşı mənimsəniləcək. Tərkibindəki bol mineral və vitamin sayəsində adi cirə körpə orqanizmi üçün də faydalıdır. Məsələn, E, A, C və B vitamini baxımından zəngindir deyə. Uşağın immunitetini möhkəmləndirir. Üstəlik qaz çıxarma qabiliyyəti sayəsində körpələrin daha rahat gün keçirməsinə kömək edir. Süd verən analar da adi cirədən ürək rahatlığı ilə istifadə edə bilərlər. O həm südü artırır, həm də yeni ana olmuş orqanizmdə bəzi yenilənmə proseslərini bərpa edir. Bütün hallarda çalışın ki, sağlam olasınız. Belə dəyərli izləyicilər, bugünlükdə Bir Bax kanalından bu qədər. Bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, paylaşmağı və Bir Bax YouTube kanalımıza abunə olmağı unutmayın. Bizi həmçinin Facebook və TikTok hesablarımızdan da izləyə bilərsiniz. Bir Bax yazıb axtarış verməyiniz kifayətdir. Növbəti videolarımızda görüşənədək. Hələlik.